Qadın gülərsə verilişinin gözəlliyi eksperti plastik cərrah doktor Nərgiz Əhmədovadır. Gözəllik ilk andakı təəssürat olsa da onun fəlsəfəsi var. Biz gözəlliyin fəlsəfəsindən danışıb sizin vaxtımızı almayacağıq. Gözəl görünmək istəyən xanımlarımızı ekran qarşısına dəvət edib, onlara mütəxəssis məsləhəti verəcəyik. Botoks bir çox tip sahələrində tətbiq olunan bir metoddur. Amma biz bugün üz qırışlarının və cizgiləri aradan qaldırmağın ən etibarlı və asan yolu olan botoksdan danışacağıq. Botoks tətbiqinin hansı bölgələrdə və hansı məqsədlə tətbiq olunması ən vacib məqamdır. Botoks təkcə estetik baxımdan dəridəki qırışları müəyyən müddət üçün aradan qaldırmır. Eyni zamanda sağlamlıq üçün də vacib olan müalicə vasitəsi sayılır. Bu bir başqa mövzudur. Botoksun hansı sahələrə tətbiq olunması, sonradan hər hansı bir fəsadın yaranması sadə görünsə də, əslində bu peşəkarların yanaşmasında daha uğurlu nəticə verə bilir. Kosmetika sahəsində tətbiq olunduqdan sonra populyarlaşan botoks günümüzdə çox aktualdır. Botoksun qalıcılığı, yan təsirləri, müddəti təbii ki, hər bir xanımı maraqlandıran suallardandır. Nərgiz xanım, üz qulluğundan danışmaq istəyirik. Bizi çox narahat edən bir məsələ var, botoks məsələsi. Çünki onun haqqında çox miflər gəzir. Bəli, botoks yəni deyilən bir prosedur, əslində botulotoksin tərkibli olan bir maddənin mimiki əzəllərə yerlidilməsidir. Yəni, kosmetoloji cəhətdən əgər biz deyirik, ümumiyyətlə botulotoksin miorelaksantdır və bu maddə geniş istifadə olunur. Ümumiyyətlə, təbabətdə geniş istifadə olunur, ancaq kosmetoloji sahədə yox, nevroloji sahədə, pediatriyada, oftalmologiyada və sırf ancaq mimiki əzəllərə yox, ümumiyyətlə, başqa, yəni ki, böyük əzəllərə də tətbiq oluna bilər, yəni skelet əzəllərə də. Və həm də ki, bildiyiniz kimi, yəqin ki, migren ağrılarına, yəni nevrologiyada, ümumiyyətlə, distaniyalarda əzələ gərginliyi yarada bilən ağrılara da çox geniş tətbiq olunur. Əgər biz kosmetoloji cəhətdən danışırıqsa, estetik sahədə tətbiq olunan botoks, yəni deyilən prosedur, yəni botulotoksin tərkibli preparat, niyə görə məhz botoks birinci deyim? Əslində, istifadə etdiyimiz preparatların hamısı botoks adlanmır. Müxtəlif mühtəlif adları var. Disport, botoks, yəni allergan şirkətinin botulaks və s. preparatlar, yəni sertifikasiyadan keçmiş, yəni lisenzirovani preparatlardan əgər, lisenziyalı preparatlardan əgər danışırıq. Yəni, sadəcə niyəsə həmişə botoks deyilir. Çünki, yəni, ən məşhur, ən birinci demək olar ki, yəni ki, çox populyar olan preparatın adı botoks olub. Məhz ona görə adətən biz bu prosedurun adı elə botoks deyirik.
dinamik qırışlar ya uje artıq statik qırışlara keçmək istəyir, o deməkdir ki, artıq korreksiya yəni etməyə zamanı gəlib çatıb və məsləhət olunur cavan adamlara az doza ilə başlamaq. Yaşlandıqca biraz, yəni ki, 60 yaşa qədər dozanı daha böyük etmək olar. 65 yaşdan sonra əksinə yenə doza azalır. Niyə görə? Əzələnin tonası zəifləndir yaşlandıqca. Əzələlər ümumiyyətlə özləri də incəlir. Əgər bir pasiyent hansısa səbəbə görə 4 aydan tez eləyir, yəni həmişə də böyük dozlardan istifadə edilir uşaq cavan yaşda, təbii ki, müəyyən bir momentdə rezistentlik yarana bilər. Yəni ki, orqanizm artıq botulotoksini elə bir özünə doğma bir molekula kimi qəbul edəcək və heç bir effekt, yəni cavab görməyəcək onda orqanizm, yəni ki, pasiyent onda nəticəsiz qalacaq. Ya da ki, başqa bir səbəb də ola bilər. Niyə bəzən pasiyentlər botoksdan zəif görür nəticəni? Əksinə, doza çox zəifdir. Artıq yəni ki, qırışlar çox dərindir, əzələlərin tonusu çox yüksəkdir, doza düzgün seçilməyib və biz nəzərə almalıyıq ki, həmişə bu şirkətlər hansı ki, yəni ki, kosmetik vasitələri istehsal edir, onlar çalışırlar biraz allergoloji bir o yəni ki, yükü azaltmaq. Onun hesabına yəni ki, adətən zülal yəni yükünü azaldırlar, onu azaltmaqla allergik fəsad azalır ki, gələcəkdə hansısa bir pasiyentdə bir güclü yəni allergik reaksiya yaranmasın. Amma biraz da nəticələrdə də yəni ki, görürük ki, biraz müddət daha qısa olur, nəticələr daha zəif olur. Yəni bunun müsbət və mənfi tərəfləri var. Çünki əvvəllər yəni ki, botulotoksin tərkibli preparatlar, biz çox insan bunu müşahidə edir, effekti daha uzun idi. Bu, bununla da bağlıdır. Yəni, ancaq sırf bizim rezistentlik yaranmaqla bağlı deyil. Amma bəzən həqiqətən, bəzi pasiyentlərdə rezistentlik yaranmağa şansı çoxdur. Bəzi insanlar var isə, məsələn, lap cavan yaşında ya nə baxsa, bu botulizm xəstəliyi yaşayıblar, keçirdiblər. Ya da ki, əskərlikdə, yəni kişilərdə ola bilər, əskərlik, yəni hərbi xidmət zamanı peyvənd vurulur çox vaxt həmin botulizmə qarşı. Belə pasiyentlər botoksa qarşı daha az həssas olur və yəni immunitet elə bil ki var artıq və ona görə onlar bu molekulunu yəni yenə də yad kimi tanımırlar və botoks artıq belə pasiyentlərdə çox zəif olur, nəticə də uzun çəkmir. Nə zamandan başlaya bilərlər? Deyəsiz, siz dediniz ki, hətta uşaqlıq zamanında qırışlar, elə bir dərin qırışlar var ki, yəni göstərişlər var. Hansı yaşından başlamaq olar o prosedura? Minimal yaş 18 yaşdır. Amma mən yəni öz praktikamda demək olar ki, 18 yaşlı pasiyentlərlə işləmirəm. Daha çox bizə müraciət başlayır 28-29-30 yaşdan sonra. Daha çox bu yaşda artıq dinamik qırışlar başlayır statik qırışlara keçməyə ya da dinamik qırışlar artıq biraz uje daha dərinləşir. Yəni ki, 18-20 yaşda bəzən olur ki, yəni ki, hansısa bir orqanizm xüsusiyyətlidir və əzələlər çox yüksək tonusdadır və həqiqətən artıq uje statik qırışlar da var, amma bu nadir bir hal. Ona görə daha çox mən deyərdim, botoks 27-28-30 yaşdan sonra və az dozada başlanılmalıdır və daha ən böyük bir yaş qrupu hansı ki bizə müraciət edir botoksla bağlı 35 və 65 arasıdır. Bunlar ən intensiv, yəni bu prosedurları icra yəni elətdirən pasiyent qrupudur.
nə üçün nəzərdə tutulur və hansı funksiyaları yerinə yetirir? Miostimulyasiya aparatı vasitəsilə bədəndəki selülitlərdən azad olmaq olur. Çox effektli bir vasitədir. Dəri boşluğu, qarında məsələn sallaqlıq varsa, o götürülə bilər. Qol nahiyəsində sallanmalar olur, dəri boşluğu olur, selülit olur, ayaqlarda selülit olur, dəri boşluğu olur. Bunlar hamısı miostimulyasiya aparatı vasitəsilə effektli şəkildə aradan götürülə bilər. Elektrostimullar vasitəsilə demək əzəllər yığılır və bütün sallanmalar aradan qaldırılır. Bəli. Düz başa. Bəli, miostimulyasiya aparatı selülitlər üçün bir nömrəli aparatdır deyə bilərəm. Miostimulyasiya aparatı vasitəsilə qan dövranımız çox yaxşılaşır. Qan dövranı da yaxşı olarsa əgər, bizdə selülitlərin müalicəsi gedir bədəndə. Selülitlər müalicə olunur. Demək olar ki, bu prosedur üçün xüsusi diyet ya da ki, yəni su qəbul etməsi vacibdir, lazımdırmı? Su vacibdir. Diyet isə belə deyim ki, sağlıqlı qidalanma vacibdir. Yəni sağlıqlı qidalanarıqsa, bu elə bizim dietimiz deməkdir. Ac qalmaq pəhriz demək deyil. Amma sağlıqlı qidalanarıqsa biz, suyumuzu bol içəriksə, selülitlərdən də azad olaraq fit bir bədənə də sahib ola bilərik. Miostimulyasiya aparatı bədənin bütün nahiyələrində istifadə oluna bilər. Ən çox ayaqda, popada, selülitlər üçün istifadə olunur. Amma qarında, qollarda da, yəni istifadəsi çox gözəl nəticə verir. Aparat düzgün qoşulmadıqda sizin sinirlərinizə təsir edə bilər. Bu aparatı qoşduqda ən minimumdan başlayaraq artırılır. Yəni onda heç bir xanımın da sinirinə pis təsir etmir. 2 dəqiqədən 3 dəqiqədən bir öyrəşir bədən, sonra biz onu artırırıq. Bəs neçə dəqiqəlik prosesdir? Bu yarım saatlıq prosedurdur. Yarım saat olur. 5 dəqiqədən 2 dəqiqədən bir də artırırıq onu. Yəni ki, xanım hiss eləməsin, xanım inciməsin deyə. Çünki əzələləri çox möhkəm işlədir aparatımız. Bəli. Adından da göründüyü kimi miostimulyasiyadır. Bəli. Bəli, top verir. Buradan da görünür ki, bədən necə qalxır. Bəli. Mən də xanımda biraz artıracağım. Baxaq görək xanımımız necə reaksiya verəcək, dözəcəkmi? Maşallah, dözür xanımımız. Bəli, öyrəşdirəndən sonra artıranda onda heç olunmur. Baxın, bu aparat vasitəsilə biz qan dövranımızı yaxşılaşdırırıq. Qan dövranı yaxşılaşdıqda isə selülitlərdən azad oluruq. Beynimizə belə qan işləyir, çox müalicəvi bir təsir göstərir bədənə. Sırf bəli. Gözəlləşmiş. Gözəlləşib həm də sağlam olur. Hey, o
Bugün dünyada köklükdən əziyyət çəkən çoxlu sayda insan var. Hətta kasıb ölkələrdə belə düzgün qidalanma olmadığına görə köklükdən əziyyət çəkənlər var. Arıqlama təkcə gözəl görünüş üçün deyil, eyni zamanda sağlamlıq üçün də vacibdir. Amma arıqlamağın yolları düşündüyümüz qədər sadə deyil. Ac qalım arıqlayım, dərman atım arıqlayım, idman edim arıqlayım deyənlər əslində düzgün şəkildə necə arıqlamaq lazım olduğunu bilməlidirlər. Zəif cinsin nümayəndələrini güclü göstərmək həm də onları gözəlləşdirməkdən asılıdır. Əziz xanımlar, fürsət həmişə tapmaq olmur. Sizə təqdim olunan imkanlardan faydalanmağa çalışın. Mükəmməl nəticə əldə olunubsa, mütləq halda o nəticənin sonrasını da düşünmək lazımdır. Bəzən aylarla arıqlamaq üçün çalışan biri düzgün qidalanmadığına görə az müddətdə itirdiyi çəkini bərpa edir. Əgər arıqlamaq üçün səy göstərilmirsə və yaxud psixoloji təpki olmursa, asan şəkildə arıqlamaq mümkün olurmu? Arıqlama mütəxəssisi metodlarını tətbiq etməklə mükəmməl nəticələrə nail ola bilər. Çox arıqlama prosedurlarını keçən insanlar adətən bu prosedurlardan bezir və sadə, tez nəticə verən arıqlama prosedurlarına üst tuturlar, axtarırlar. Siz bu sahədə artıq yüksək nəticələr əldə etmiş bir mütəxəssis kimi necə düşünürsünüz? Bu kimi metodlar mövcuddurmu? Sağlam qidalanma günümüzdə ən vacib şərtlərdən biridir. Əgər pasiyent sağlam qidalanaraq çəki atmaq istəyirsə, təbii ki, bu çox gözəl nəticələr əldə etmiş oluruq. Tez və asan şəkildə arıqlamaq mümkündürmü? Əlbəttə mümkündür. Sağlam qidalanma ən vacib şərtlərdən biridir. Biz çalışmalıyıq ki, sağlam qidalara üstünlük verək. Əgər pasiyent sağlam qidalanmayıb, kimyəvi dərmanlar qəbul edərsə, təbii ki, onun səhhətində bir sıra xəstəliklər də meydana çıxa bilər. Bir ay ərzində itirilən çəki 5-7 kiloqram arası olur. Ancaq pəhrizə başlayanda, bir ayın tamamında biz daha da gözəl nəticələr əldə etmiş oluruq. Nə qədər çəki itirməlidir? Bir ay ərzində 5-7 kiloqram arası çəki vermək mümkündür, yalnız sağlam qidalanma ilə. Ancaq biz həqiqətən ay tamamında daha da gözəl nəticələr əldə etmiş oluruq. Yəni, bir ay ərzində 10 kiloqrama kimi qoşulan insanlarda nəticə görürük. Arıqlamaq üçün psixoloji faktorun rolu var mı? Biz psixoloji yardım edirik ki, insan həyata baxışı dəyişə bilmirsə, faktora baxışı dəyişsin. Bu köməkdən sonra artıq onda ümid yaranır ki, mən həqiqətən artıq kilolardan, komplekslərdən azad ola bilər, depressiyadan çıxa bilərəm və tədricən ilərki günlərdə özündə nəticə gördükcə daha da ümidlənir və psixoloji durumuna müsbət təsir göstərilir. Bu eləcə də həm də evdəki böyüklərin də dəstəyi mövcuddur, yəni evdə böyüklərdən də dəstək alınmalıdır ki, yəni həm dietoloqun, həm də evdəkilərin hər ikisinin nəticəsi gözəl olarsa, çökmüş bir psixoloji durumda aradan qalxmış olar. Bəzən görürsən ki, ay ərzində insan çaba göstərir, arıqlayır, müəyyən çəkini atır. Amma o arıqlamaq prosedurunu dayandıran kimi sürətlə çəki yığır. Sizin düşüncəniz bu barədə necədir? Pasiyentlər əgər normal bir çəkiyə gəlib çıxıbsa, onun mütəxəssis tərəfindən çəkisini necə qorumaq lazımdırsa, o öyrədilməlidir. Hansı ki, biz onu öyrədirik və çəkisini necə qoruyub saxlamaq lazımdırsa, bu proqram ona ömrü boyu lazım olur. Beləliklə də çəki əsla geri qayıtmır.
Ancaq başqa bir metod var ki, kimyəvi dərmanlar, kofelər, çaylar və əlavə qida əvəzedicilər qəbul etmək bu heç də düzgün bir vasitə deyil. Bizim orqanizmamız 75% sudan ibarətdir. Biz bunları qəbul etdikdə su balansı pozulur, əzələ kütləsinin səviyyəsi aşağı düşür və beləliklə də bir çox xəstəliklər meydana çıxır. Yəni normalda bir ayda 5 kg çəki atmışıqsa, bunları dayandıran kimi 10 kg çəki üstünə gəlir. Onunla yanaşı bir çox xəstəliklər meydana gəlir. Yuxu pozğunluğu, mədə bağırsaq xəstəlikləri, təzyiq problemi və s. Qadın gülərsə verilişinin gözəlliyi eksperti plastik cərrah doktor Nərgiz Əhmədovadır. Tərzini bilmək, düzgün geyinmək özü də bir mədəniyyətdir. Amma təəssüflər olsun ki, bəzən xanımlar, eləcə də bəylər düzgün geyinməyi bacarmırlar. Xarakterlə geyim bir-birini tamamlanmır. Geyimdə ən üstün cəhət sayılan rahatlıq əvəzinə dəb əsiri olub, özlərini gülünc vəziyyətə salırlar. Azərbaycanda həm xanımların, həm də bəylərin dəblə ayaqlaşması bəlli bir faktordur. Zövq və qiymət faktoru önəmli olsa da, bu danılmazdır ki, hər kəs öz cibinə uyğun geyim seçir. O ki, qaldı zövq məsələsinə, təbii ki, bu məsələyə individual yanaşmaq lazımdır. Dəbin qurbanına çevrilməklə gözəl, zövqlü qadın obrazı yaratmaq təbii ki, mümkündür. Amma bu sadəcə ilkin bir təəssüratdır. Hər birimiz evdən çıxarkən güzgüyə baxırıq və bu aynada özümüzü düzgün görməliyik. Vay o günə Sabir demiş, bu aynada özümüzü əhri görək. Zövqlü geyim hər bir zaman insanda müsbət enerji, gözəl əhval-ruhiyyə yaradır. Geyimin dəbli və zövqlü olması xüsusi bir tandem yaradır. Geyimini şov biznesdən, seriallardan formalaşdıran xanımlar. Axı sizin öz tərziniz, öz zövqünüz, öz görünüşünüz və təbii ki, öz xarakteriniz var. İnsan özü olmaqla sevilir və seçilir. Yeniliklərlə ortaya çıxan dəblə ayaqlaşa bilsək də, bilməsək də, əsas odur ki, zövqümüzü körləməyək.
insanların her zaman ehtiyaç duyacakları bir sahe var. Stomatologiya. Təbii ki, stomatologiya deyəndə sırf dişlər barədə düşünürük. Amma ağız boşluğu orqanlarımız bu sahədə öyrənilir. Dişlərimizin, ağız boşluğu orqanlarımızın sağlamlığı hər birimiz üçün vacibdir. Təbii gözəlliklər içində bir gözəllik də var. Təbəssümün gözəlliyi. Əgər səhər açılanda qarşınıza gülər üz, xoş simalı bir insan çıxarsa, gününüz də gözəl keçər. Əgər əksinə olarsa, gün ərzində ovqatınız da təlx olar. Təbii gözəllik sandığımız təbəssüm gözəl dişlərlə daha cazibədar olur. Dişlərimizin qeydinə vaxtında qalmaq lazımdır. Təbii ki, sıradan çıxmış, çürümüş dişləri yeniləri ilə əvəz etmək stomatoloqlar üçün sadə bir işdir. Amma məsələni qəlizləşdirmək yox, vaxtında stomatoloqa müraciət etmək lazımdır. Məndə xanım ilə bizim tanışlığımız ilk öncə belə başladı. Məndə xanım bizə müraciət elədi mənim yanıma damaq korreksiyasına bağlı. Güləndə diş ətinin gülümsəməsi belə deyək, daha çox damaq görsənildi. Və mən təklif elədim ki, gəlin damağımızı qayın smile edək. Düzdür, birinci qorxuda ağrı olacaq var. Ağrı oldu? Yox, heç nə olmadı, tez də sağaldı. 10 dəqiqə ərzində biz həmin o damı korreksiya elədik, 3 ay ərzində müddətində gözlədik. Düzdür, 3 ayımız tamam oldu, bəlkə də gələcək biz vinirlər etdik. Qayın smile eləyəndən sonra damaq diş əti cərgəsi və dişlərin görünməsi daha gözəl olur. Daha belə deyək ki, effektli görsənir. Əvvəl məsələn dişin həcmi 3 mm isə, indi dişin həcmi həm 5 mm və diş ətləri daha aydın görsənməyə başlayır. Biz onu etdik. Və bizim gələcəkdə estetik işlərimiz olacaq. O estetik işləri olmamışdan öncə mütləq şəkildə biz əgər karislər varsa, karisləri müalicə etməliyik. Diş daşları da ərflərsə onları təmizləməliyik və burada bir problemlər vardı ki, məndən xanımda ağıl dişlər var. O ağıl dişləri biz ləğv edirik ki, sabahları bizim etdiyimiz estetik görünüşə bir travma verməsin. Ona görə onlar travma versə diş ətləri cərgəsi, dişlər öz cərgəsindən avtomatik olaraq çıxacaqlar. Burada bir, keçən dəfə mənə dediniz, travmatik bir diş var. Diş illər öncə dişin siniri çıxıb və diş tacının 50% pomdan ibarətdir. O diş bərpa olunmalıdır və onun üzərində mütləq şəkildə qapaq olunmalıdır. Sirkon olunmalıdır və yaxud da pres keramika. Nəyə görə olunmalıdır ki, bütün gələcəkdə biz istifadə etdiyimiz qidanın təzyiqi düşsün dişin özünə yox, diş qapağına və onda dişin ömrü daha uzun olacaq. Ona görə dişin 50% bərpa olunmuşdur və dişin siniri yoxdur və heç nədən qida almır, gücü yoxdur. Ona görə biz onu mütləq şəkildə qorumalıyıq. Qorumanı da ancaq qapaq yolundan. Günləri başlayacaq, həmən dişi bərpa edəcəyik, sonra yonub bir neçə gündən sonra üzərində qapaq qoyacaq. Mən bu rəngi uyğunlaşdırıram və təqribi görürəm ki, dişin orta hissəsinə uyğun olan rəng düzgün gəlir. Üç hissəsi dişin, üç hissəsi biraz sarımtılıq var. Və pasiyentə texnika, pasiyentin dişinin rəngini seçəndən sonra texnika izah edir rəngi. Bunlar qeyd olunur. Üst hissəsi, məsələn, məndə xanımda A2 gedir rəngi, orta hissəsi A1 gedir və uclarında şəffaflıq var. Bunlar mütləq texnika hamısını deyilir və bir şeydə nəzərdə tutaq ki, biz burada indi hal-hazırda bir dişi bütün dişlərə uyğun düzəldirik. Və o biraz çətinlik yaradır, həm prikus barəsində, həm rəng barəsində.
Rəng seçimində biz rəngi seçdik, yönəldirik texniki. Dişlər hazır olanmasa biz yoxlayırıq ağız boşluğunda. Həm formanı yoxlayacaq, həm rəngi yoxlayacaq ki, uyğun gəlsin. Hansı bir düzəliş olacaqsa, onu artıq biz yenidən göndəririk laboratoriyaya. Texnik onun düzəlişlərini edir, şəkillərə baxa-baxa, burada hamısı şəkillər çəkilir ki, texnik bunu görsün mütləq. Və sonda bizim də xoşumuza, pasiyentin də xoşuna gəlsə, biz həmən dişi artıq fiksasiya edirik. Verilişin xüsusi sponsoru Mərdəkan Əmlak. Həyat evlərinə hər zaman tələbat var, sadəcə seçimlər fərdidir. Həyat evindəki rəngarəngliyə üstünlük verənlər təbii ki, çoxdur. Bir tərəfdən həyətdəki samavar çayının ətri, digər tərəfdən manqalın közərtisi, başqa bir yandan hovuzun şəffaf görünüşü insana zövq verir. Şəhərimizin ən səfalı yerlərindən olan Mərdəkanda kim ev sahibi olmaq istəməz? Təbii ki, hər birimiz. Buranın dəniz havası, gözəl mənzərəsi, baxımlı şəraiti hər birimizin yaşamaq istədiyimiz bir yer olmasına zəmindir. Mərdəkan qəsəbəsində Dağlı Biçin yaxınlığında əsrarəngiz bir villa təqdim etmək istəyirik sizlərə. Dəniz mənzərəli bu məkan 17 sot ərazidə yerləşir. Möhtəşəm villa İspan üslubunda inşa olunub. Evin sahəsi 650 kvadrat metrdir. Əgər geniş hol arzusundasınızsa, o zaman birinci mərtəbədə əyləşin. İstirahətiniz üçün 70 kvadrat metr zalı seyr edə bilərsiniz. Ayrıca bayra açılan eyvanda 35 kvadrat metrlik mətbəxdə də nuşican edə bilərsiniz. Sizə saunadan, qapalı qızdırıla bilən hovuzdan danışmıram. Hansını qoyub hansını deyəsən bilmirəm. İkinci mərtəbədə 5 yataq otağı, 4 sanuzel, 3 qardirob, həyətdə manqal, istirahət zonası, yay-qış mətbəxi, daşma hovuz, 2 maşınlıq qaraj, 1 sanuzel. Bütün ev isti döşəmə sistemi ilə təchiz olunub. Xəyallarımız burada gerçəkləşə bilər. Evlərinin gözəlliyini elə burada yaşayanlar yaxşı bilər. Sər oyanırsan, həyətin yaşıllığı insanlara zövq verir. Quşların səsi ayrı bir ovqat yaradır. Bu məhəllə çox gözəl bir yerdədir. Məhəlləyə daxil olduğunuz andan özünüzü çox komfortlu hiss edəcəksiniz. Super təmirli bir bağ evini gördükdə isə əhvalınız 1-1 dəyişəcək. Seçdiyimiz evin gözəl və zövqlü olması insana ayrı bir rahatlıq verir. Bəzən gözəllikdən və möhtəşəmlikdən danışmaqdansa susub baxmaq kifayətdir. Sahəsi 570 kvadrat metr olan evin birinci mərtəbəsində qonaq otağı, mətbəx, yataq otağı, köməkçi otaq, qapalı hovuz, sanuzel, sauna. İkinci mərtəbədə geniş hol, 3 yataq otağı, 2 sanuzel yerləşir. Həyətin sahəsi isə 17 sotdur. Mangal, ən müxtəlif ağaclar, daşma hovuz, yay mətbəxi hələ bir-bir saya bilmədiyimiz ən gözəl şərait. Bağ evi
evinin işığı, qazı, su və kanalizasiya sistemi. İsti döşəməsi sizə ayrı bir rahatlıq verəcək. Sensorlu işıqlandırma sistemi, pultla idarə olunan darvazası, asfalt yolu evin tam infrastrukturlu olmasından xəbər verir. Əsas amil onun keyfiyyətli olmasıdır. Möhkəm və dayanıqlı ev burada yaşamağın əsas təminatıdır.